Hətmən ki, əhd bağlamağın nə olduğunu bilirsiniz. Əhd bağlamaq iki nəfərin arasında bir cür razılaşmaqdır. Əhd bağlamaqda iki tərəfin ikisi də boyunlarına bir də vəzifələr alırlar və əhd edirlər ki, o vəzifələrə axıra kimi vəfalı qalsınlar. Biz Azərilərin tarix ədəbiyyatı belə əhdlərdən doludur. Həmasi qəhrəmanlarımızın həyatında daim belə şeylər çox görürük. Bilirsiniz, insana hansı əhd hamıdan çox aşnadır? Evlilik əhdi. Evlənən zaman kişi ilə arvad özlərini bir-birlərinə vəqf edirlər. Kişi fərz deyir, mən filani, sən filanini arvadım yerində qəbul edirəm. Və bu sözdən sonra and içilir və tarı və şahidlər qabağında əhd bağlayırlar ki, bir-birlərinə daim vəfalı qalsınlar. Bilirsiniz, evlilik əhdində kişi arvad bir-birinə nə əhd edirlər? Əhd edirlər ki, bir-birlərini sevsinlər, bir-birlərinə mehriban olsunlar, bir-birlərinə hörmət etsinlər, bir-birləri ilə daim qalsınlar. Bu əhdin nişanəsi də evlilik üzüküdür. Bəzi vaxtlar dostlar da bir-birləri ilə əhd bağlayırlar. Müqəddəs kitabda bu barədə gözəl bir nümunə var. Davud padişahın Yunatan adında dostu ilə bağladığı əhd. Sözü uzatmayın. İndi istəyirəm sizinlə başqa bir əhddən danışım. Bilirsiniz, bu əhd kimlər arasındadır? Qoyun Mərqosun yazdığı İncildən sizin üçün bir qismət oxuyum. Mərqos belə yazır. Onlar yemək yeyərkən İsa çörəyi götürüb şükür etdi və bölüb şagirdlərə verərkən dedi, alın, bu mənim bədənimdir. Və bir piyalə götürüb şükür edib onlara verdi və hamı ondan içdi. İsa onlara dedi, bu mənim qanımdır. Təzə əhdin qanı ki, çox adamlar yolunda töküləcək. Əcib bir əhdir, elə deyil? Müqəddəs kitabın bütün pəyamı, əzizlərim, iki əhd barəsində danışır və bu iki əhddə bu tarıdır ki, insanlarla əhd bağlayır. Bu əhdlərdən biri Sina dağının üstündə bağlanır. O zaman ki, Pərverdigar Yahud millətini Misir ölkəsinin nökərçiliyindən qurtarır. Tarı əmrlərini iki daş lövhəsi üstündə yazıb Musa Peyğəmbərin vəsiləsi ilə Yahud millətinə verir. Bu əmrlər 10 fərman adında məşhurdur. Tarı bu əhdə qəbul edir ki, onların pərverdigarı olsun, onlara yol göstərsin, onlara mühafiz olsun və daim onlarla qalıb onların xilaskarı olsun. Bu əhdə tarının boynuna aldığı vəzifələr bu idi. Millətin də vəzifəsi bu idi ki, ona öz pərverdigarı yerində hörmət etsin, onu sevib, onun əhkamını saxlasın. Bu əhd Sina dağında pərverdigarla Yahud xalqı arasında bağlandı. Bu mətləbin hekayəsini Həzrəti Musanın 2-ci kitabında görürük. Çıxış kitabının 24-cü fəslində. Bu fəsildədir ki, Yahud xalqı bu əhdi qəbul edib deyir, Rəbbin dediyi bütün sözləri yerinə yetirəcək. Və bunu dedikdə tarıya öküz qurban edirlər. Musa tarının bağladığı əhdin vəzifələrini onlara
Cinə də oxuyur və onlar cinə də deyirlər, Rəbbin dediyi bütün sözləri yerinə yetirəcək. Sonra Musa Peyğəmbər qurban qanını götürüb, onu ibadət qurbancahının üstünə, sonrası da adamlara səpir. Və beləcə bu əhd möhürlənir və rəsmiyyətə keçir. Bu əhd heyvan qurbanının qanı ilə mühürlənib rəsmiyyət tapır. Taala Tanrı o xilaskar xilas etdiyi milləti ilə əhd bağlayır. Pərverdigar onları qurtarmaqla onlara olan sevgisini göstərir. Yahud xalqı Pərverdigarın bu sevgisinin cavabında ona etimad etmişdi. Ondan itaət etmişdi. Müqəddəs kitabın Ətiq əhdində görürük ki, Tanrı necə daim bu əhdə vəfalıdır. Amma nə deyim ki, Yahud xalqı bu əhdə çox da vəfasız qaldı. Yahud milləti Taala Tanrıdan üz döndərib bütpərəst oldu. Onlar onun əhkamını saxlamadılar, onun mərhəmətini, onun sevgisini yaddan çıxartdılar. Onlar Tanrıdan üz döndərib başqa Allahların tərəfinə getdilər. Pərverdigar onlardan istədi ki, tövbə edib təkrar ona dönsünlər, amma onlar qulaq asmadılar. Ürəklərini Tanrının sevgisinə bərk etdilər. Tanrı da nəhayət onları buraxdı. Onları öz yollarına buraxdı. Onları artıq qorumadı. Düşmənlər Yahud xalqının başına yığıldı. Onlara əzab verdilər. Onları əsir götürüb apardılar. Onlar Pərverdigarla bağladığı əhdə xəyanət etmişdilər. Artıq onlar üçün nə qalmışdı ki? Ömrümü tənha yaşaya bilərəm bəlkə də, qəlbimdə heç bir qüssə olmadan, ulduzlar tək, əl çatmaz xəyallar olmadan yaşaya bilərəm bugün və bir çox şey olmadan yaşaya bilərəm. Amma qalbimdə sən olmazsan, sana üz tuta bilmərəm. Sana ümidim olmazsa, nə gecəm nə gündüzüm olar. Sənin sevgin olmazsa, səndə döyürüm yürək. Yaşaya bilmərəm sənsiz. Dünyanı gəzdim və bütün gözəlliklər mənə yalnız səni xatırlatdı Rəbbim. Həyatımın hər anı sənə bağlı olsa, çox şeyə qadir olaram. Cəsarət
Yeremya Pərverdigarın vəfalı peyğəmbərlərindən biri. Yahud millətinin o qaranlıq günlərində onlara bir ümid ışığı göstərir. Yeremya peyğəmbərin kitabının 31-ci fəslində bu ümid ışığı belə yazılıb. Qulaq asın. Bax, günlər gəlir ki, İsrail evi ilə, Yahuda evi ilə təzə bir əhd bağlayacağam. Ataları ilə bağladığım əhd kimi yox, o zaman ki onları Misir diyarından çıxartmaq üçün əllərindən tutdum. Onlar mənim əhdimi sındırdılar, halbuki onların ağasıydım. Rəbb buyurur, lakin budur o əhd ki, o günlərdən sonra İsrail evi ilə bağlayacağam. Şəriətimi onların içlərinə qoyacağam, əhkamımı onların ürəklərinə yazacağam. Mən onlara tarı olacağam və onlar mənə millət olacaqlar. Artıq hər kəs qonşusuna, hər kəs öz qardaşına Rəbbi tanı deməyəcək. Çünki onların hamısı kiçiklərindən böyüklərinə qədər məni tanıyacaqlar. Rəbb buyurur, mən onların xatalarını bağışlayacağam və etdiyi günahı artıq xatırlamayacağam. Biraz Tanrının bu sözü haqqında bir düşünün. Pərverdigar təzə bir əhddən danışır. Tanrı qədim əhdin yerinə istəyir ki, milləti ilə təzə bir əhd bağlasın. O əhdin yerinə ki, millət onu rahatca ayaq altına qoymuşdu. Qəbul etdiyi vəzifələrə vəfalı qalmamışdı. Pərverdigarın bu təzə əhdi hamı insanlara onun əffini gətirirdi. Əvəzsiz. Tanrı bu əhdini insanların ürəyinə yazacaq idi. Onların içlərinə. Pərverdigar insanların içlərini dəyişdirib oranı özü üçün məskən edəcəkdi. Artıq daş lövhələrə ehtiyac yox idi. Çünki Tanrının əhkamının lövhəsi insanların ürəyi olacaq idi. Pərverdigar bu təzə əhddə istəyirdi özünü kamil bir şəkildə insanlara zahir etsin. Onların kiçiklərindən böyüklərinə qədər istəyirdi hamı şəxsən onu tanısın. Və İsa Məsihin o gecə süfrə başında şagirdlərinə dediyi söz Tanrının bu vədəsinin üstündə idi. İsa Pərverdigarın təzə əhdindən danışırdı. Onlar yemək yeyərkən İsa çörəyi götürüb şükür etdi və bölüb şagirdlərə verib dedi, alın, bu mənim bədənimdir. Və bir piyalə götürüb şükür etdi və onlara verdi. Və hamı ondan içdi. İsa onlara dedi, bu mənim qanımdır, təzə əhdin qanı ki, çox adamlar yolunda töküləcək. İsa'nın bu sözünü anlamaq üçün lazımdır o gecənin nə gecə olduğunu sizə bir açıqlayım. O gecə Pasxa bayramının gecəsi idi. Bu gecədə Yahud ailəsi bir yerə yığılıb süfrə başında oturardılar. Yemək süfrə başına gələrdi, lakin heç kəs əlini xörəyə uzatmazdı. Ata mayasız pişmiş çörəyi götürüb belə deyərdi. Bu o məşəqqət çörəyidir ki, atalarımız Misir ölkəsində olan zaman yeyirdilər. Ac olan hər kəs qoy gəlib yesin, möhtac olan hər kəs qoy gəlib bu pasxanın xörəyindən yesin. Yahud milləti bu gecədə
quzu ətini yeyərdilər. Və bu bir nişanə idi ki, Tanrının necə onları Misir ölkəsindən xilas etdiyini onlara xatırladırdı. Çörək üçün Tanrıya şükür edərdilər və ata çörəyi bölüb süfrə başında olanların arasında paylardı. O gecə İsa da belə etdi. Lakin çörəyi bölən vaxt şagirdlərə belə dedi: Alın, bu mənim bədənimdir. Şagirdlər bilirlər ki, İsa əngərib onlardan ayrılacaq. Bu çörək bölməsi onların bir-birinə olan bağlılığını göstərirdi. Bizim vətənimizdə də belədir. Duz çörək yeməyini ki, yaddan çıxarmayıbsınız. İsa sonra şərab piyaləsini götürür və belə deyir: Bu mənim qanımdır, təzə əhdin qanı ki, çox adamlar yolunda töküləcək. Görürsünüz Tanrının təzə əhdi necə bağlanır? Pərverdigar insanlarla təzə bir əhd bağlayır. Bu təzə əhdə görə onların günahlarını Pərverdigar əvəzsiz bağışlayır. Amma bu təzə əhdi möhürləyən heyvan qanı deyil, İsa Məsihin qanıdır. İsa insanların əfvi üçün əzab çəkir və çarmıqda canını fidyə olaraq fəda edir. Və beləcə bu təzə əhd başlanır. Bu əhdə görə insanla Tanrı arasında barış və sülh hakim olur. Bu əhdin xatirinə görə insanlar qadir olurlar Tanrını görsünlər. Kiçiklərindən böyüklərinə qədər. Qadir olurlar onun huzurundan pay alsınlar. Çox təəssüf ki, biz yaman bir zamanda yaşayırıq. Bu zamanda necə ki görünür, hər şeydən çox elə əhdlərdir ki, ayaq altına qoyulur. Millətlər bağladıqları peymanları unudub müharibəyə daxil olurlar. Ticarətdə şərik şərikini aldadır. Hətta evlilik əhdləri belə rahatca pozulur. Biz insanlar doğrusu adət etmişik ki, bağladığımız əhdlərə vəfalı qalmayaq. Və bunların hamısından çox Tanrıya xəyanət edirik. Çünki bütün peymanlarımızı, bütün əhdlərimizi hər kəsinlə olsun, Pərverdigarın adı ilə bağlayırıq. Amma Pərverdigar təzə bir əhd qabağımıza qoyur. Təzə bir başlanış. Bütün o vəfasızlıqlarımızın yaddan aparmasını, günahlarımızın bağışlanmasını İsa bu əhdinə sizinlə duz çörək yeyir. Çörəyi bölüb siz əziz qardaşıma, siz əziz bacıma da verir və deyir: Bu mənim bədənimdir ki, sizin günahlarınız üçün parça-parça olur. Bu mənim qanımdır ki, sizə olan sevgim üzündən yerə tökülür. Pərverdigarın təzə əhdi, əzizlərim, lap böyük xoş xəbərdir. Günahlarınızın əvəzsiz bağışlanmasının xəbəri, həm də Tanrının sizə olan sevgisi üzündən. Qardaşım, bacım, İsa bu təzə əhdi sizinlə Pərverdigar arasında da bağlayır. Pərverdigar İsa'nın qurbanında sənin də günahlarını əvəzsiz bağışlayır. Ancaq bu ki, İsa'nın yanına gəlməlisən. İsa'nın əli sənin tərəfinə hələ də uzanıb deyir: Al, bu mənim bədənimdir, bu mənim qanımdır.
yanımda